Hərdən sözlərimdən inciyən, küsən. Hərdən əsəbləşib səbrimi kəsən. Sonradan dözməyib məni istəyən. Mən səni hamıdan çox istəyirəm. Demirəm, dünyanı verərəm sənə. Demirəm, bükərəm qızıla zərə. Qadanı alaram gündə 100 kərə. Mən səni hamıdan çox istəyirəm. Necə girdin ürəyimə? Bilmirəm. Görən gündən dincilik nədir? Bilmirəm. Allahdandı. Ya nədəndi? Bilmirəm. Mən səni hamıdan çox istəyirəm. Arzudan arzular yaransın gərək. Bülbül 1000 şövq ilə gəzir gül çiçək. Neyləyim? Sinəmdə dözməyir ürək. Mən səni hamıdan çox istəyirəm. Səlamət, hər sətrim, sözlərim deyir. Qəlbimin sözünü gözlərim deyir. Vüsal, eşq həsrətli közlərim deyir. Mən səni hamıdan çox istəyirəm. Vüsal, eşq həsrətli közlərim deyir. Mən səni hamıdan çox istəyirəm. Mən səni hamıdan çox istəyirəm. Şeirin müəllifi Səlamət Biləsvarlı.